1993-cü ilin bu günlərində siyasi proseslərin yeknəsək toqyanı ölkədə xaos yaratmışdı. 9-undan etibarən Bakıya gələn Heydər Əliyev baş verən siyasi proseslərlə də tanış olur, böhrandan çıxmaq yollarını analiz edir, görüşlər keçirirdi. Bu mürəkkəb vəziyyətdən, ağır vəziyyətdən çıxış yollarının tapılması milli barışıq, milli həmrəylik təmin olunması prosesinə qatılmışaq. Rejissor Vaqif Mustafaevin Dövlət filmində bu hadisələr tam təfsilatla öz əksini tapıb. Hakimiyyətə olmuş Axaca musavaat cütlüyünün liderləri gözəl anlayırdılar ki, tam fiyaskoya uğrayıblar. Belə olan halda o dövrün hakimiyyətin liderlərindən İsaq Əmbərpəna Hüseyn müvafiq olaraq Ali Sovet Sədrliyindən və Baş nazir postundan istifa verdi. Prezident Əbilfəzil Çibəy baş verən hadisələrə ümumiyyətlə təsir edə bilmirdi iyunun 15-i Heydər Əliyev parlamentin sədri seçilir. Ümidlər yalnız ona idi. Özünə xas enerji ilə siyasi prosesləri qaydasına salmağa başlayan Heydər Əliyev faktiki tək başına işləyirdi. İyunun 18-i alınan xəbər isə hamı üçün gözlənilməz oldu. İyunun 17-si gecə saatlarında prezident Əbilvəziyətçibəy Naxçıvana, Ordubadın Kələçi kəndindən qaçıb Ölkənin başsız buraxan Əbilfəz Elçibəy bu addımını heç anlamaq olmurdu. Bakının və ən əsası prezident postunun tərk edilən Əbilfəz Elçibəyin ətrafında yalnız bir qrup axıcı fəalı var idi. Elçibəyin postunu tərk etməsi ilə əlaqədar parlamentin sədri Heydər Əliyev televiziyaya çıxışında məlumat verir və ölkədə rəhbərliyi özlərinə götürür. Əbülfəz Elçibəyi geri prezident postuna qaytarmaq məqsədi ilə kəleçə gedən bir qrup ziyaalı əli boş geri qayıtmalı olur. Bəlli olur ki, Əbilvəz Əliyev heç bir halda geri dönmək fikrində deyil. Belə olan halda parlament Azərbaycan konstitusiyasının tələbinə nəzər alaraq prezident səlahiyyətlərinin Ali Şura sədrinə verilməsi ilə bağlı qərar qəbul edir. Bu qərarı əsasən Ali Şuranın sədri Heydər Əliyev prezident səlahiyyətlərini icra etməyə başlayır. Bununla da Azərbaycanın siyasi böhranından çıxarılma prosesinə start verilir.